Run. Salam dostlar, Run kanalında hamınızı hoş gördüyüm, ben Elvin. Bugün size birbirinden maraqlı 10 faktı bir araya getirmişik. Çox söz demeden videoya keçək. Gördüyünüz bu otaq dünyanın ən səssiz otağıdır. Deyilənə görə 45 dəqiqədən sonra səssizlikdən insanda halüsinasiyalar yaranır. Tamamilə qızıldan olan Gold to Go adlı bu bankomat Dubai'da qızılı pula çevirmək üçün istifadə olunur. Daxili görüntüsü isə bu cürdür. Gördüyünüz bat dünyanın ən böyük atı olaraq tanınır. Boy 2 metr 12 santimetr olan Big Shake 1200 kilogram çəkiyə malikdir. 26 yaşlı Bangladeşli Abul Bajandarı insan ağacı adlandırırlar. Buna səbəb Abulun əl və ayaqlarının ağaca bənzər budaqlar açmasıdır. Bu xəstəliyin adı epidermisin zihinli displaziyasıdır. Gördüyünüz bu şəkil 1930-cu ildə çəkilmiş ilk sneakersin şəkildir. Gördüyünüz bu daşın adı Pemza'dır. Pemza dünyada yeganə daşdır ki, suda batmır. Pələnglərin cizgiləri insan barmaq izi kimi bənzərsizdir. Hər bir pələngin öz cizgiləri var. Dünyada hər saniyədə 100-ə yaxın şimşək çağır. Bu da bir gündə təxminən 8 milyondan artıq deməkdir. Araşdırmalara görə solaxaylar digər insanlardan orta hesabla 9 il daha az yaşayırlar. Və son olaraq, dəvədəlləyə yeganə böcəkdir ki, başını istədiyi yönə çevirə bilir. Videonu izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olmalı, videonu like etməyi və koment yazmağı unutmayın. Tam burada çıxan linkdən də Azər və Fərindən məntiq yarışması oynamışdı. Məntiqli suallar. O videonu izləyə bilərsiniz. Sağ olun, salamat qalın.